Baş vermiş terror hadisəsi qınanmalıdır və şübhəsiz ki, burada İran dövləti öz məsuliyyətini dərk edərək baş vermiş hadisənin açıq, məntiqli və qanedici bir izahatını verməlidir. Çünki xatırlatdığınız kimi bir müddət öncə Böyük Britaniyada da Azərbaycan səfirinə qarşı bənzər terror hadisəsi baş vermişdi. Ancaq bundan sonra İran məsələni məişət səviyyəsinə indirəcək açıqlamalar vermişdi. Bunu İran mənşəli müəyyən radikal qruplarla əlaqələndirmişdi. Amma əlbəttə ki, bu qanedici bir izahat deyil. İndi isə baş vermiş hadisə mütləq öz açıq və məntiqli izahını tapmalıdır. Çünki İran da Azərbaycan kimi 1961-ci ildə imzalanmış bu diplomatik əlaqələrlə bağlı Viyana konvensiyasını qoşulubdur. Demək ki, İranın məsuliyyəti var. Üstəlik də bu hadisə təkcə Azərbaycan səfirliyinə deyil, bütövlükdə Azərbaycana qarşı törədilmiş bir hadisə kimi qiymətləndirilməlidir. Buna görə ki, hər bir ölkənin başqa ölkədəki səfirliyi demək, həmin ölkənin ərazisi hesab edilir. Mən düşünürəm ki, İranın rəsmi açıqlamalarına artıq Azərbaycanda ictimai etimad olmadığına görə baş vermiş terrorun araşdırılması və istintaqın aparılması prosesinə Azərbaycanlı mütəxəssislər də cəlb olunmalıdır ki, hadisənin nə üçün, nəyə görə və hansı şəkildə baş verməsi ilə bağlı bizim aydın fikirlərimiz olsun.